siz özünüz yəqin ki, kütləvi informasiya vasitələrindən görürsünüz. Artıq siz özünüz də bu addımı atmışsınız. Bir sıra namizədlər seçkilər nəsələni tanımır və Mərkəzi Seçki Komissiyasının binası önündə öz etiraz aksiyalarını keçirirlər. Ümumiyyətlə, seçki prosesində siz razı qaldınızmı? Mən də sizi salamlayıram, həm də bizim tamaşaçılarımızı salamlayıram. Seçki prosesindən ümumiyyətlə, heç kəs razı qalmalı. Mən 95-ci ildən seçkilərdə iştirak edirəm. Belə bu cür rəzalətlə keçən seçkilər görməmişdim. Heç çox saxtakarlıqlar görmüşük, çox fırıldaqlar görmüşük, amma daha belə olmaz. İndi artıq dövr zaman dəyişib, sosial şəbəkələr işləyir, mətbuat yeni formada işləyir, çəkilişlər gedir. Bu boyda insanların gözünün qabağında açıq-aşkar bu rəzaləti törətmək Azərbaycan xalqına, seçicilərimizə böyük təhqirdir. Həm də biz hara gedirik. Buna görə heç kəs razı qalmadı. Namizədlərin etiraz eləmən məsələsindən gəldikdə, mən hesab edirəm, işlər iki istiqamətdə aparılmalıdır. Bir ümumilikdə Azərbaycanda keçirilən seçkilərin total saxtakarlıqlar və ciddi qanun pozuntusu şəraitində keçməyini nəzərə alaraq, ölkədə keçirilən seçkilərin nəticələrinin ləğv olunmasını tələb etməliyik hamımız. Eyni zamanda yeni seçkilər keçirməsini tələb etməliyik. Bu bir istiqamətdir. İkinci istiqamət konkret ayrı-ayrı dairələr üzrə hüquqi proseduraları həyata keçirməliyik. Bildiyiniz kimi, biz 9 sayılı Binəqədi 2-ci seçki dairəsində namizədliyimizi vermişdik. Bugün Mərkəzi Seçki Komissiyasının qarşısında biz bir etiraz aksiyası keçirdik. Bizim bəyanatımız var ki, 8 nəfər namizəd həmin dairədə seçkilərin saxta keçirilməsini qeyd edir və seçkilərin nəticəsinin ləğv olmasını tələb edir və yeni seçkilər keçirilməsini tələb edir. Bununla bağlı bugün tədbir keçirdik. Mən bizim tədbirimizi işıqlandıran bütün jurnalistlərə təşəkkürümü bildirirəm. Çox böyük iş görürlər, operativ iş görürlər. Eyni zamanda hesab edirəm, digər seçki dairələrində olan bizim namizəd dostlarımız bunlar da bu üsuldan istifadə etməlidir. Ondan sonra biz, mən və bizim dairəmizdə olan Günel Səfərov bir yerdə şikayət ərizəsi vermişdi dairə seçki komissiyasına. Oradan bizim şikayətimiz deməli, qəbul olunmadı, yəni etiraz edildi. Ona görə də biz həmin qərardan Mərkəzi Seçki Komissiyasına bugün şikayət verdik. Əldə olan sənədləri verdik, video çəkilişləri verdik və hesab edirəm bu hüquq prosedur da həyata keçirilməlidir. Artıq bir neçə seçki dairəsi nəticələri ləğv olunub, bir neçəsində ləğv olunacağı gözlənilir. Buna münasibətiniz? Mən hesab edirəm ki, ən əsas məsələ o bir neçə dairədə keçirdi. Bir misal üçün Çingiz Qənizadənin dairəsi, Mirəl Əmanov dairəsi. Bunlar elə strateji adamlar deyil. Əgər hakimiyyət doğrudan da bu seçki dairələrində nəticələr ləğv eləmək istəyirsə, ilk növbədə bütün ölkədə keçirilən seçkilər nəticəsini ləğv etməlidir, yeni seçkilər stat verməlidir. Amma mən bunu düşünürəm ki, bu hakimiyyət buna getməz. Sadə bir səhətdən ki, ölkə boyu Azərbaycan xalqı, Yeni Azərbaycan Partiyasının namizədlərini və hakimiyyətin dəstəklədiyi digər namizədləri boykot elədi. Bircə dairədə belə onların dəstəyi olmadı. Açıq bu, böyük bir yabırçılıqdır. Azərbaycan hakimiyyəti üçün də dərs olmalıdır, beynəlxalq təşkilatlar üçün də, iri güclər var ki, bu hakimiyyət dəstəklidir, bunlar üçün də dərs olmalıdır. Eyni zamanda bizim siyasi təşkilatlar üçün də bu bir dərsdir və hamı ölçümüzdən tərəzini götürməlidir və ölkədəki Azərbaycan xalqının hadisələrə münasibətini nəzərə almalı. Xalqımız bunları istəmir. Bax, vəziyyət budur. Bundan sonra hansı addımlar atılacaq? Bunlar barədə təbii ki, məsləhətləşmələr gedir. Bu məsləhətləşmələr nəticəsində hesab edirəm ki, bir normal, ağlı qərarlar qəbul olunacaq. Çünki ayrı-ayrı etirazlar var. Hesab edirəm, bu etirazları bir yerə gətirmək lazımdır. Və bircə etiraz nəticəsində nəyəsə nail olmaq olar. Yoxsa xırda kişi etirazlarla ümumi bizim istədiyimizə nail olmaq biraz çətin görünür. Eşid bəy, bu proses sizin namizəd olduğunuz dairədə də baş vermişdi. Ümumiyyətlə, ölkə boyu baş verdi. Müşahidəçilər döyüldü, jurnalistlər məntəqələrə buraxılmadı, protokollar müşahidəçilərə verilmədi. Yəni, ümumilikdə belə bir mənzərəli seçki prosesi keçirildi. Əgər əvvəlki illərdən fərqlənməyən, daha ağır şəraitdə bir seçki prosesi keçiriləcəkdirsə, nəyə lazım idi bu növbədən kənar parlament seçkiləri? Mən sizinlə tamamilə razıyam ki, bu növbədən kənar parlament seçkilərinin heç bir xeyri olmadı. Əksinə, ölkədə küllü miqdarda vəsait xərcləndi, büdcəmizdə olan vəsaitimiz xərcləndi. Bu özünü buraxan deputatlar yenidən namizəd kimi verildi və qalib elan oldu. Bizim 9 sayılı Binəqədi seçki dairəsini biz
digər dairələrdən fərqləndirən xüsusi bir amir var. Bu amir donan ibarət ki, digər dairələrdə deyək ki, adam namizəd verir. Bizim seçki dairəsində yapın verdiyi namizəd Kemaləddin Qafarov adında bir nəfər, o öz adından çıxış eləmirdi. Birbaşa hakim ailəyə yaxın bir adamın adından çıxış edirdi. Onun təmsilçisi kimi çıxış edirdi və mən adamın adında dedim, bu Milli Onkoloji Mərkəzinin direktoru Cənab Cəmil Əliyevdi, rəsmi məktub da göndərdim və indi, bəyək dediyim kimi, o Mirələmovun dairəsini daha biləmək olar. Əgər Azərbaycan hakimiyyəti testdən keçmək istəyirsə də, imtihanından yaxşı qiymət almaq istəyirsə, ilk növbədə həmin bax bu hakim ailənin adamı kimi seçkilərdə zorakılıqla, zorbalıqla qalib elan olunan Kemaləddin Qafarovun qələbəsi ləv olmalı. Yəni bu dairənin nəticələri ləv olmalı. Bu total saxtakarlıq, ondan sonra ciddi qanun pozuntuları bütün dairələrdə olur. Amma o dairələrdən fərqli burada bir şey var ki, prezident müəyyən əgər qanun pozuntuları varsa o dairələrin ləv olunacağı barədə bəyanat verir. Mərkəz Seçki Komissiyasının sədri də belə deyir. Mən də açıq deyirəm ki, ilk növbədə sizin ailəyə yaxın bir adamın adı hallandırılan dairənin nəticəsini ləğv edin. Ondan sonra o birisi dairələrdə vəziyyətə baxmaq olar. Eşid bəy, İlham Əliyev müsahibələrin birində belə bir ifadə işlətdi ki, əgər xalq seçkidən narazı olsaydı, seçkin keçirmə prosesindən narazı olsaydı, öz etirazını bilərdi. Sizcə bu nə işarə idi? İlham Əliyev bunu bilərəkdən deyir. Çünki bu onların idarə etmə metoduna uyğun bir variant ki, bu ondan ibarətdir. Biz hesab edirik ki, üz istəyirəm, biz hesab edirik ölkədə vəziyyət seçkilər yolla dəyişməlidir və dinç yolla prosesi aparmalıyıq. Bunların illərlə təcrübədən keçirdiyi bir üsul var. İnsanlar hazırlıqsız kütləvi aksiyalara çıxsınlar, bunlar o aksiyaya çıxanları döysünlər, həbs eləsinlər və proses yatsın. İllərlə o həbsdə olan adamların azadlığa çıxması barədə mücadilə verir. Amma indi elə deyil. İndi proses uzanır, narazılıq artır. Heç kəs hazırlıqsız aksiyaya çıxmır, çıxırsa da xırda lokal şəkildə çıxır və hesab edirəm ki, ümumi böyük bir etiraz aksiyası hazırlanmalıdır. O hazırlıqsız hər hansı bir aksiya keçirmək bir növ, elə bilən ki, qazı buraxmaq üçün belə bir şeydir. Buna qətiyyən yol vermək olmaz. Cənab İlham Əliyev dediyi variant kütləvi aksiyaya çıxıb və nəticədə o sakitçiliyi bərpa eləməkdir. Biz də buna getməməliyik. Biz öz düşündüyümüz taktiklə hərəkət etməliyik.